Salam. SQL dərslərimizin bu bölümündə biz e, cədvəllərin sıralanmasından, nizamlanmasından danışacağıq. Yəni datanı nizamlı şəkildə necə göstərərik, ondan danışacağıq. Bunun üçün yenə də biz Management Studio-nu açırıq və burada yeni bir e, sorğu səhifəsi yaradırıq. Sorğu səhifəsində ilk yazdığımız SELECT yıldız FROM. Hansı cədvəldən select edəcəm? Bu dəfə produks cədvəlindən produks cədvəlindən select etmək istəyirəm çünki bir xeyli məlumat doldurmuşam ora. Problem nədir? Invalid object name. Belə olan halda, yəni siz də artıq bu xətaları tapmağa ə, tapmağa çalışmalısınız. Ob'yekt yoxdur deyirsə, yəni bu ob'yekt, mən əminəm ki, bunu burada burdan götürmüşəm, burada var. Demək ki, problem bundadır. Gəlib bunu düzəldirik. Yox, bunu da normaldır səcə. Yenə yəni də ə, ob'yekt yoxdur deyirsə, deməli cədvəliniz database-də yoxdur. F5 deyirəm və burada e, sorğunun nəticəsini görmüş oluruq. Fikir verirsinizsə, sorğu əslində ID-si 1-dən çoxa doğru gedir. Yəni 0-dan sonsuzluğa doğru artan sıra ilə düzülür. Mən burada e, bu düzülüşü dəyişmək istəsəm, azalma sırasına görə yazmaq istəsəm nə yazaram? or by bir order by bir nədir? Birinci üstünə görə 2, iki, ikinci üstünə görə 3, üç, üçüncü üstünə görə okay. Ee, A'dan Z'də düz demişəm. İndi deyirəm Z'dən A'ya düz. Tersine düz. Desk. Descending. Baxın. 22, 21, 20 vesaire vesaire ne ikinci sütuna göre düz Fikir verin X, X, W, S Yani A harfine kadar yavaş yavaş geldi AST yazsam Ascending yazsam A'dan Z'de doğru gidecek və yaxud desk yazmasam AST kimi başa düşür Ascending kimi başa düşür ee, Rahat görünebilir Ama order by sıra nömrəsi yazmaq bir o qədər də yaxşı üsul deyil. E, yəni sabah birisü gün, sabah birisü gün burada sütun adlarını dəyişsiz və yaxud siz dəyişməsəz, e, database arxitektoru müəyyən qərarlardan sonra qərar qəbul edir ki, əslində ID sonda olmalıdır. Məsəl üçün deyirəm, ID ən sonuncu sütunda olmalıdır qerar verəndən sonra cedil cədvəllərin hamısında dəyişir. Və siz bu proqramı çalışdıranda sorğunu belə yazmısınız. Təsəvvür edin, demirsiniz ki, fikirləşmisiniz ki, ID sütunu həmişə birinci olacaq, ona görə sorğunu belə saxlamısınız. Çalışdıranda artıq bu ID-yə görə yox, birin, indiki birinci sütuna görə işləyəcək. Ona görə bunu daha statik yazmaq lazımdır ki, mən sorğunu bir dəfə yazdım, sorğu əgər çalışırsa Səbahdə çalışmalıdır, bir işi gündə çalışmalıdır. Bunu nəzərə almalıyıq. Onda nə deyirik? Deyirik ki, yox, ID-sini, yəni sıra nömrəsini yazmıyaq. Adını yazaq. Deyək ki, ID-yə görə sırala. Sütunun adını yazsam, sütun harda olur olsun, fərq eləməz. Yeri harda olur olsun, neçəncə olur olsun, həmin sütuna görə nizamlanacax, yəni sıralanacaq disk desəm, descending qəlasam, baxın, tərsinə düzdür. Beləliklə biz e, order by ifadəsini istifadə etməyi bacardıq. Biraz da eee davam etməyə çalışsaq, deyirəm ki, deyirəm ki, qiymətə görə düz. Baxın, qiyməti azdan çoxa doğru gedir. Qiymətə görə düz deyəndən sonra deyirəm ki, ada görə düz. Yəni daha ucuz olanlar A-dan Z-də, sonra biraz ondan bahalılar yenə A-dan Z-də düzülsün. Yəni birdən çox sütuna görə biz belə order yaza bilərik. Baxın. Bunları mən bərə gətirsəm, alias versəm, aliasa görə nəticəni bərə gətirirəm. p.name dataus birinci price yazım. p.name ikinci name yazım. Ə, e, fikir versəzsiz, belə bir qarışıq məntiq var. Böyük qiymət, kiçik qiymət, adlar adland Z-dan A-ya qarışdırılmış vəziyyətdə də budur. Mən deyirəm ki order et qiymətə görə ən ucuzları birinci göstər məna. Tamam. Sonra deyirəm ki ən ucuzların özünün arasında belə baxın bunlar birinci qrup. Bunların öz arasında belə biz sıralama et. Yəni Ə A ilə başlayanlar 1-ci görünsün, B ilə başlayanlar 2-ci görünsün, tamam mı? Yəni sıra yarat burada. Nəyə görə də sıra yarat? Deyirəm ki, qiymətə görə sıralayandan sonra nəyə görə də sırala. Baxın, artıq 199 manat e əgər eyni qiymətdirsə, eyni qiymətdə olan adlar sıralandı. Okay. Beləliklə, birdən çox sütuna görə də order edə bildik. İndi deyə bilərik ki, price-a görə tərsinə düz. Baxın. Ən bahalısını birinci gətir. Ən bahalısını birinci gətirməsənizsə, eyni qiymətdə olanları A-dan Z-də düz. Yəni bu desc descending, bu isə ascending ascending olaraq işarələnmiş vəziyyətdədir. Bunlarda hərəsində bir məhsul var deyə görmürük. Eee, məsəl üçün, məsəl üçün Əpləbə baxaq. Buna 380 manat məbləğ yazdım. Tezdən çalışdıraq. Fikir verin, 380 manatlıq 2 məhsulum var. Ee, əslində baxırıq ki, azalmaya doğru gedir qiymət. Sonra eyni qiymət olanlarda qrup qrup təşkil eləyənə baxırıq. Bu hissə qrup təşkil edir. Qrupda da Nəyə görə? Baxın, birinci A hərfin, sonra ondan sonra K, sonra ondan sonra K A-dan Z-də doğru düzür. Və yaxud tərsində deyərik. Desk deyaram. Bir də yoxlayaq. Fikir verin, bu dəfə 382 manat yenə qrup təşkil elədi. Birinci amma L hərf L hərfin sonda A hərfin göstərdiyi siyahıdır. Okay. Beləliklə həm bir sütun üzərində, həm də birdən çox sütun üzərində birdən Eyni zamanda ə, sıralama sorting dediğimiz sıralama əməliyatını yerinə yetirə bilərik. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənədək, hələlik.